Sizcə necə olar Cavanşir Məmmədov Eurovision-a getsə? Yaxşı keçibdir də Eurovision deyil. Yaxşı oxuyur, amma yaxşı keçib biraz. Ora cavanları ötürmək lazımdır ki, qoy cavanlar iştirak eləsin. Cavanları qabağa vermək. O da cavandır, ancaq elə məsləhət istəyir, ürək istəyir qoy getsin. Yaxşı oxuyur. Bizim zövqümüzləndir. Təsəvvür edə bilirsiniz Cavanşir Məmmədovu Eurovision səhnəsində? Mən yox. Yox. Sizcə Cavanşir Məmmədov Eurovision-a getsə necə olar? Məncə olmaz. Yəni, ora uyğun deyil. Səbəb? Cavanşir müəllimin tərzi ona uyğun deyil, məncə. O Eurovision-ı. Adam deyir ki, mən tərzimi də dəyişirəm, ingilis soxuram, necə lazımdır, amma ölkəmi təmsil eləməyə hazıram da. Yəni, sizə getsə təsəvvür edə bilirsiniz Cavanşir müəllim ümumiyyətlə? Xeyr, xeyr, təsəvvür eləmirəm onu. Yəni, o səhnədə onu təsəvvür eləmirəm. Ola bilər, yəqin ki, o səhnələri çox görməmiş Cavanşir müəllimi, bəlkə də. Sizcə Cavanşir Məmmədov Eurovision-a getsə necə olar? Hazırlıqlı olan cavanlar var da, ora getmək üçün birbaşa getmir, bütün ölkəni təmsil edir. Gedib özünü göstərmək lazım deyil. Nəsə qazanmaq lazım, bizim adımızı tanıtmaq lazımdır. Sizcə Cavanşir Məmmədov Eurovision-a getsə necə olar? Çox maraqlı olar. Təsəvvür edə bilirsiniz Cavanşir Məmmədovu Eurovision səhnəsində? Yox, təsəvvür edə bilmirəm, qardaş. Amma maraqlı olar, görüntü olar. Maraqlı olar da, yəni. Qəşək, necə deyim, reyting əldə eləyər. Sizcə Cavanşir Məmmədov Eurovision-a getsə necə olar? İlk onluğa girə bilər. Çünki həm düzdür, Görkəmi müğənnidir, amma sadəcə indi Eurovision yeni əsr mahnılarıdır da, elə bil ki, məncə birinciliyə alındıra bilməz. Məncə maraqlı olar, bir sınamaq olar məncə. Bəlkə də birinci olar. Sizcə Cavanşir Məmmədov Eurovision-a getsə necə olar? Cavanları irəliyə vermək lazımdır. Çünki yol cavanlarındır. Tanınmış bir müğənnidir. İnsan kimi də yaxşı insandır. Müğənni kimi də yaxşıdır. O həmişə solid olubdur. Həmişə aqsaqqal kimi olubdur. Məncə ora getməməlidir. Sizcə Cavanşir müəllim Eurovision-a getsə necə olar? Nə bilim valla. Hər halda bir insan əgər bu sözü deyirsə, deməli özündə bunu hiss eləyir ki, onu eləyə bilər. Sizcə Cavanşir Məmmədov Eurovision-a getsə necə olar? Namı təmsil eləyər də, bir şey eləyər məncə. Alındıra bilər. Etənziyev ola bilər. İlk onluğa düşər. Vizual görünüşündə nə dəyişiklik eləməlidir sizcə? Kostümlə gedməz. Cins şalvar cinsin və klassik cinsin, sport ayaqqabı ilə. Bığın qısa biraz cavan görsənər, yaxşı olar. Məncə ora daha çox gənc müğənnilərimiz getməlidir. Yəni ki, bu yaşda Eurovision-a getməzlər. Bəlkə onun bildiyi bir şey var, biz bilmirik, valla. Neçə ildir Eurovision-a baxır da, hələ belə bir şey görməmişik. Bəlkə yenilik olar, nəsə bir yer tutar, o da ola bilər. Heç nə deyə bilərəm, amma mən qəncə göndərməzdim. Göndərmək lazım deyil, çox xayiş edirəm. Sizcə Cavanşir Məmmədov Eurovision-a getsə necə olar? Hər halda pis olmaz. Köhnə müğənnilərdəndir. Yəni ki, təzələrinə nisbətən savadı, biliyi çoxdur. Mənə elə gəlir ki, olar. Getsə musiqi janrında və yaxud da vizual görüntüsündə nə dəyişiklik eləməlidir sizcə? Biraz imicini dəyişməlidir. Mən heç vaxt onun geyimində bir artıq əksik heç nə görməmişəm. Həmişə səliqəli geyimdə olub. Eurovision-a gedirsə, əgər kostyum yox, yəni nəsə bir başqa stildə geyinsə, yaxşı olar.